at kanaz dəzəbimiz bir damaşı masazər qəsəbəsində şəxsi tikiləyimizə məhsanışı edirəm. Xatırladım ki, evimiz qoşa daşla inşa olunub. Bax buradan da görə bilərsiz kəməri. Sotyan torpaq səts üzərində inşa olunub. Buxarsız çorlu polona kimi. Bax belə birimizin fasad görünüşü var. Evimiz 4 dövrəm. Qoşa daş, kəmər, beton 40-ın 50 fundamentdir. Onu görsədim. Həqiqətən ümumiyyətlə sotyan torpaq səts üzərində inşa olunub belə bir həyətan sırası var. Paqvalda var burdan. Bu göl torpaq sahəsi bizə aittir. Sağda isə evimizin giriş qapısıdır. İndilənə dair qarda məsələn onu göstərəcəm. İndi isə mən, mən siz burdan həyətan sırasına tanış edirəm bax belə bir darvazası var, giriş darvazası var burada. Rahatcın hərbinə 4-5 dənə maşın daxil olur. Hasar istəyə görə qalxsa da bilərsiz, yəni alıcının öz istəyinə asıdır. Evimiz bu vəziyyətdə 29500 manata satışa çıxıb, kubça aldı, bir baş nataraq da aldı, satqıdır. Və burada da əlavə torpaq sahəsi saxlanıb, bax bu torpaq sahəsi gördüyünüzdə saxlanılıb. Yəni burada da manqalını, bisetka yarada bilərsiniz. Burdan da rahatcın hərbinə 3-4 dənə maşın daxil olur. Bu gördüyünüz ev isə burası bağlanacaq, yəni tikintiyə görə daşı içəri vurulduq yana müvəqqəti olasa saxlanım o bu tikilici yəni burada pəncərə də olmayacaq onu da xatırladacaq baş başa kimi tikiləcək burada bax belə bir gözəl bir həyət yanı sahəsi bu kırışasınakın vurulub hazır vəziyyətdə bura isə evimizin podvalıdır bütün otaqların altını keçməyə olur açılıqla evimiz ə, 11 daş kürsüdədir burada tonla kəmətə bax onu da göstərmək düz nəmişgənli olmayan zonadır bura amma hər ehtimalla qarşı burada tonla kəmət olur buradan da bir daha mən həyət yanı sahəsini tanış edim indi isə evimizin içini tanış edəcəm Evimiz 10 də 3 otaqdan ibarətdir. Solda evimizin bax belə bir gözəl bir bir otağıdır. Şəbəkə pəncərə. Yuxarıdan sonu polla kimi atıb aşağısını millərlə kimi atdırıb. Yəni istəyə görə pol da vura bilərsiz, laminat da vura bilərsiz. Burdan da belə betonu görsənir ki, 50 sant. bax gördüyünüz kimi 50 santinin betondur, 40-ın 50-yə betondur. Solda bir otağımızdır, sağda bir otağımız, burada isə mətbəximizdir. Belə mətbəximiz var. Onu göstərdim sizə. Pəncərəsi birbaşa öz həyətinə baxır. Hörmət qazanız nəzərimiz içərədən də kəmər görünəndir. Solda sanitari qovşağıdır. Pəncərələrən qarşını kəsən bir maneə yoxdur. Gördünüz, işıq belə yanmasa belə evimiz işıqlıdır. Burası isə evimizin ikinci otağıdır və sonuncu üçüncü otağı isə bax bura da bu pəncərədə birbaşa öz həyətini açılır. 4 dövrəmə qoşadaş kəmər, beton hamsı tam qaydasında şəxsi tikili evimizdir. Bura isə evimizin sanitari qovşağıdır. Əlavə məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Bir də xatırladım, evimizin qiyməti 29500 manata satışa çıxıb, sözsüz real alıcılarına endirim olunacaq.